Qonşu ölkə Gürcüstana da nəzər yetirəcək. Bilirsiniz ki, bir neçə gündür xarici agentlər haqqında qanun layihəsi çərçivəsində vəziyyət bir qədər də gərginləşib, ardıcıl olaraq etirazlar həyata keçirilir, keçirilirdi. Əslində keçmiş zamanda danışmaq lazım gələrsə və bu baş verən hadisələrdən sonra diplomatların səfəri bir qədər artmış olur. Bugün Böyük Britaniyanın xarici işlər naziri James Cleverley, daha doğrusu bugün yox, açıqlama gəldi ki, bugün verilən açıqlamaya əsasən martın 16-sı və 17-si tarixlərində Gürcüstana səfər edəcək. Yəni daha doğrusu bugündən etibarən səfər başlayıb Britaniya Xarici İşlər Nazirinin. Diqqətinizi çatdıraq ki, Gürcüstanla Moldovaya səfəri paralel şəkildə həyata keçiriləcək. İlk olaraq İngiliz baş diplomat Tbilisiyə ölkədə baş verən hadisələrdən sonra gəlir və bu hadisələrdən sonra hətta gələn ilk yüksək vəzifəli nümayəndədir. Maraqlı olan ondan, məsələ ondan ibarətdir ki, Cleverley'nin Gürcüstana əliboş getməsi gözlənilmir. Üstəlik Gürcüstana gəlməzdən əvvəl o yenidən Rusiyanın ünvanına sərt ifadələr səsləndirərək onu Gürcüstanda güclənməsinə imkan verməyəcəyini deyib. Beləliklə, təbii ki, sual yaranır. Britaniya öz diplomatını niyə Cənubi Qafqaza göndərir? Yəni, bu səfərin pərdəarxası məqamında Rusiya qərb qarşı durmasının daha da dərinləşməsi mi dayanır? Sualların cavabı indi təqdim edəcəyimiz sujetdə. Tbilisi'de xarici agentler hakkında kanunun ləğvinə baxmayaraq, ölkədə vəziyyət gərgin olaraq qalır. Qaribaşvili administrasiyası özünün avrointegrasiya kursundan imtina etmədiyini açıqlasa da, müxalifət hələ də hakimiyyətin verdiyi vədlərə inanmır. Bununla belə tərəflər arasında yaranan etimadsızlıq özünü qərbdən Gürcüstana göstərilən münasibətdə də əks etdirməyə başlayıb. Müxalifət məhz bu amildən istifadə etməyə çalışması Gürcüstanın hakim partiyası üçün çətinliyi bir qədər də artırıb. Həmçinin qərbdə də Tbilisi ilə bağlı narahatlıq güclənməyə başlayıb. Moskva ilə gərginlik onunda qərb ölkələri məhz Gürcüstanın qəti niyyəti ilə bağlı mövqeyini öyrənməyə çalışırlar. Buna da əsas sübut məhz Britaniya Xarici İşlər Naziri James Cleverley'nin Tbilisiyə səfərinin başlaması ola bilər. Maraqlı məqam Cleverley'nin Tbilisiyə əliboş gəlməməsidir. Belə ki, Britaniya baş diplomatı özü ilə bərabər Tbilisiyə 600 min dollarlıq yardım paketi də gətirir ki, həmin vəsaitində daha çox 2024-cü ildə keçiriləcək seçkidəki şəffaflığın təmin edilməsi üçün xərclənəcəyi nəzərdə tutulur. Londonun məhz bu yanaşması Gürcü arzusunda narahatlığı artırır. Tbilisiyə görə Londonun ayıracağı vəsait sonradan Qaribaşvili administrasiyasının hakimiyyətdən göndərilməsi ilə nəticələnə bilər ki, buna da hakim partiya müqavimət göstərməyə çalışacaq. Üstəlik Britaniyanın bu həmləsi ilə yanaşı Avropa İttifaqının aktivləşməsi, eləcə də Saakaşvilinin keçmiş tərəfdarları olan Georgi Vaşadze və Zurab Caparidzenin simasında müxalifətlə görüşlərini artırması da iqtidar üçün vəziyyəti çətinləşdirir. Digər tərəfdən isə Cleverley Tbilisiyə Gürcüstanın niyyətini öyrənməyə gəlir ki, bu da Ukrayna böhranı fonunda London üçün xüsusi əhəmiyyət kəsb edir. Görünür, Tbilisidəki çoxsaylı görüşlərindən sonra Britaniyada Gürcüstanın gələcəyi ilə bağlı hansı mövqeyinin tutulacağına qərar veriləcək. Hələlik isə London üçün əsas məsələ kritik bölgədə yerləşən dövlətdə stabilliyin saxlanmasıdır. Əsas hədəf Gürcüstanın Avropa Birliyinə namizəd statusunu almasıdır ki, bunun üçün də müxalifət istənilən məsuliyyəti üzərinə götürməyə hazırdır. Dilemma odur ki, hakimiyyət Rusiyaya, xalq isə Avropaya yönəlib. Gürcüstan xalqının cəzalandırılmış olmaması, eləcə də hakimiyyətlə bağlı nə edilməsi gərəkdiyi əsas müzakirə mövzusudur. Müxalifət birliyini saxlamalı və hakimiyyət üzərində formalaşdırdığı təzyiqini qorumalıdır. Ən maraqlı məqam isə Cleverley'nin səfərinin Britaniyanın Rusiyanın preferiyası boyunca göstərdiyi aktivliyi artırması ilə üst-üstə düşməsidir. Belə ki, Cleverley Qafqaz səfərindən öncə Mərkəzi Asiyada olub. Diqqət çəkən məqam isə onun səfərinin Birləşmiş Ştatların dövlət katibi Antony Blinken'in bölgəni ziyarət etməsindən dərhal sonra baş tutmasıdır. Görünən odur ki, Rusiyanın sərhədi boyunca aktivliyi artırmaqla Britaniya bir tərəfdən Kreml üzərində təzyiqini saxlamağa, digər tərəfdən isə Moskvanı tam mühasirəyə almağa çalışır. Nəticədə Moskvanı tam tərcid edəcək London Ukrayna savaşı ilə başlayan gərginliyi Rusiyanın daxilinə transformasiya etməyə çalışır. Üstəlik, bu həmlə ilə ingilislər Çindən qərbə doğru Rusiyadan yan keçməklə yaranmağa başlayan yeni alternativ dəhlizi də nəzarət altında saxlamağa çalışırlar. Bu isə Londonun güc statusunun təmin edilməsində mühüm rol oynayır. Bununla bərabər, gündəmdə qərbə enerji təchizatının təmin edilməsi məsələsi də mövcuddur ki, adı çəkilən region, o cümlədən Xəzər dənizi burada önəmli rol oynaya bilər. Xüsusilə Londonun bölgədən tam enerji tədarükünün həyata keçirilməsi isə Rusiya-Qərb geosiyasi qarşıdurmasında qırılma anına çevrilə bilər. Üstəlik, BP-nin bütün bu prosesdə aktiv rol oynaması Londonun bölgədə niyə sürətlə aktivləşdiyini anlamağa kömək edir. Tbilisi isə Britaniyanın planlarında ən önəmli həlqədir. Görünür,
Gürcüstana gəlməklə London həmçinin Gürcüstandakı son proseslər fonunda özünün maraqlarına yaranan təhdidin hansı səviyyədə olduğunu öyrənməyə çalışır. 2008-ci ildə Rusiyanın Gürcüstana işğalı fonunda iki ölkə arasında münasibətlər kifayət qədər gərginləşdi və qopdu. Və əslində bu proseslər sonrasında məhz indi Gürcüstanda İraqi Qaribaşvili hökumətinin son qanun layihəsini qəbul etməsi və aksiyalar fonunda bu layihədən imtinası əlbəttə ki, Qərbdə ciddi narahatlıq yaradıbdır. Məhz indiki məqamda bu səfərin əsas məğzi mövcud Gürcüstan hakimiyyətinin mövqeyini öyrənmək və onun tam olaraq Rusiyadan mı, yoxsa Qərbə mi yönəldiyini müəyyənləşdirməkdir. Hələlik isə görünən odur ki, Londonun əsas geosiyasi rəqibi sayılan Moskva Gürcüstanda aktivliyini qoruyub saxlayır. Kremlə görə indiki situasiyada Tbilisidə əldə ediləcək uğur Qərblə bölgə uğrunda aparılan geosiyasi rəqabətdə mühüm dönüş anı ola bilər. Bu isə öz növbəsində Rusiyanın Tbilisi ilə bağlı sərt addımlara gedə biləcəyi ehtimalını artırır. Belə addımlar sırasında Gürcüstana 2020-ci ildəki kimi kiber hücumun təşkili və daha sonra onu daxili gərginliyin artırılması üçün istifadəsi də yer ala bilər. Maraqlıdır ki, 2020-ci ildəki hücumun qarşısının alınmasında önəmli rolu məhz London oynayıb. Ona görə də Tbilisiyə gəlməzdən öncə açıqlama yayan Cleverlinin Moskvanın bu ölkələrə hibrid hücumlarına izin verməyəcəyi açıqlaması təsadüfi sayılmamalıdır. Görünür, Londonda artıq Moskvanın niyyəti ilə bağlı müəyyən məlumatlar var. Ən azından Cleverlinin səfəri fonunda Rusiya prezidenti Vladimir Putinin qondarma Cənubi Osetiya liderini qəbul etməsi də bu ehtimalları artırır. Hər bir halda, Cleverlinin səfəri Qafqazda Rusiya-Qərb geosiyasi rəqabətinin pik həddə çatdığını göstərir. Görünür, Tbilisi artıq bu rəqabətin əsas mərkəzinə çevrilməyə başlayır.